dostlar, öz zəngi ilə bizi şərəfləndirən dəyərli sənətkarımız telefon xəttindədir. Alo. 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 Flora xanım, Flora xanım, sabahınız xeyir olsun. Çünki səhər-səhər mən sizləri gördüm və sizlərin verilişində Nazirə xanımı gördüm və bilirsiniz, təşəkkürümə, özümə ehtiyacım var idi. Sizlərə təşəkkür etməyə ehtiyacım var idi. Nazirə xanıma, çox sağ olun Nazirə xanım, mən sizi çox istəyirəm bilirsiniz. Bilirsiniz ki, biz sizinlə görüşəcəyik də bir. Bugün saat 3-də. Bugün saat 3-də Flora xanım bizə gələcək. Aramızdadır. Nazirə xanım, sizə çox sağ olun ki, mənim millətimə, Azərbaycanıma, onun ənənəsi olan, axışda onun dilini bilmirəm. Düz dedim, bilmirəm sözü. Hə, xına yaxdı, xına yaxdı. Axışda. Qarşıma elədiniz, qaytardınız. Sevindirdiniz millətini, bir bayram da bağışladınız Nazirə xanım. Çox sağ olun. Çox sağ olun sizə. Çox sağ olun. Mən sizin sözünüzə, ağlınıza, söhbətinizə heyranam və təbii ki, sizin kimi bir xanımı dost bilərək ərkim çatırdı. Gələcəyim bugün naxaləv yeməyə. İnşallah, inşallah. Flora xanım, bir söz dedim ki, bizim nəyin ki bizim? Bizim bütün Azərbaycan xalqının sizin kimi sənətkara ehtiyacı var. Və Flora xanım, Eşad müəllimin sözü var sizə. Gəl, gəl, bərə görür. Flora xanım, mənə bir az yaxından göstərin məni. İkimizi. Flora xanım, necə söz? Ay sənə qurban olun, necə olacam? Səsinə eşidəndə necə olacam? O peraşqı var da, o günləri bağda yedi peraşqı. Aa, bax, dərdim açdı. Oğul, qurban olun, gəldilər bizə. Təzə peraşqı biçilmişdilər. Hamısını yedilər. Mənə dəbə qoydular. Mənə saya-saya, ağızlarına baxa-baxa qoşdur. Hər peraşqı çıxışdan yox olanda infarkt tuturdu mənə. Bir həftə mənə Valerianka Validor. İndi özümə gəlirəm. Can, Allah sizə ömür versin. Flora xanım, bizə çox böyük şərəf verərsiniz. Sizi də studiyamızda qonaq kimi görmək istəyərik. Aman, mənə şərəf olar, oğul. Mənə şərəf olar. Flora xanım, bir daha da məni bu millətlə görüşdürməyə, sizlərlə görüşdürməyə, bu kompliment xoş sözü deməyə doğrudan da mənim üçün böyük şərəfdir. Çox sağ olun. Nazirə xanımı da öpürəm, qucaqlayıram. Sağ olun, Flora xanım. Düşünməsin ki, canı mənim əlimdən qutarıb. Sağ olun, Flora xanım. Allah can sağlığı versin sizə.